Bir tane daha işte şampiyonluk var da oyun var da. Şükürler olsun Allah çocuğum galip geldi, seviştik. Yani ikinci uğurumuzdu bu, kazandık yani arda arda. Çok sevinçliyim, inşallah ki daha sonra olup daha böyle işimizi ciddi yanaşıp növbəti uğurlara, növbəti zəhvərlərə getməliyik. Yani ötən iki şampiyonluq sözü yoksa indi ki? Sözsüz ki ilk həmişə böyle işte deymişim. Necəsən? Bu da uğurumuzdur yani buna kölgə sala bilmərik yani. Bu da bizim uğurumuzdur, burada da həqiqətən sevinçliyik. Ve bir de ölkə kubokunun finalı var. Kızıl dubl eləyə bilərsən, var da eləyə bilərsən. İnşallah yani bir hələ bir çempionluğun sevinə qutaraq. Yani fikrimiz əlbəttə ki yani kubokda yaxşı oynamaqdır. Ve Neftçidə üç futbolçu olmayacaq. Əsliyyətli üç futbolçu yox. Bu işimizi bir asanlaşdıracaq mı? Neftçi daima uğur qazana biləcək bir futbolçu komandası var. Yani üç futbolçu oldu, olmadı. Neftçi hər an yani təhlükəli komandadır. Nəticə qazana bilərlər.